Qardaşlıq olmayanda düşmənçilik araya girir. Kin, küdrət araya girir. Nifrət araya girir. Uca Allah Quran-ı Kerimdə buyurur ki: "Va'tasimu bihablillahi cəmiən və la tafarraqu." Allahın ipindən möhkəm yapışın və parçalanmayın. Yəni Qurandan möhkəm yapışın, parçalanmayın. Parçalanmaqla, sən evdə oturmaqla tək tənha heç vaxt sən qabağa gedə bilməzsən. Heç vaxt. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm cemaatdan ayrılanı xəstə quzuya bənzədir. Buyurur ki, cemaatdan ayrılan quzunu, bir toplumdan ayrılan quzunu ac qurd yiyər. Şeytan da ac qurddur. Cemaatdan ayrılsan, qardaşlıqdan ayrılsan, şeytan səni yiyecek. Şeytan səni azdıracaq. Vəsvəsələr verəcək. Vəsvəsələrin ardınca fitnələr, şübhələr getirəcək. Onunla səni azdıracaq. Ona görə qardaşlıq nemətin qədrini bilmək lazımdır. Ona görə də müsəlmanlar bir və qardaş olmalıdır. Çalışmalıdırlar ki, hədəfi bir nöqtədən vursunlar.